Hayatta ikinci sefer yol verdim. Biri özümüzün xeyir işimizdə, biri de burada. Yani ikinci seferdir, mən kaynandaya 1000 manat veririm. Mollanı apardı qayıtmaya, kimisi de verilen de geri qayıtmayır. Ona göre. Mən... Çok sağ ol. Ərlə arvad dalaşırmış. Arvad deyir, öy dağlanım oğlu. Bəlkə də içməsəm, indi bir prokuroruydum, icra hakimiyyətiydim və bəlkə də deyir, hələ naziriydim. Deyir, öy dağlanın qızı, nə qanıysan sən, mən içəndə prezident oluram, onlar nə zibirdir? Sən qoymadın, mənlə gələnlər heç bələdi olmağa sırası çağırdın, qoyuydun bir şeydilər, bu prezidenti vəziyyətlə satıq edirsən. Aykır və, mən hekayətin atasının eynallı qızından olan oğluyam. Haranın özünün öz yeri var. Mən düzdə onu əvəz eləyə bilmərəm. Nə sahədə əvəz eləyə bilmərəm? İçməkdə. Ancaq o məni heç bir sahədə əvəz eləyə bilməz, Səyən Kirvən. Bircə gün adın axşamını belə yola vermə bilməz mənsiz. Deyir, neçə bağban calaq vurdu söyüdə. Çəkdi öz zatına, badam olmadı. Çiçək açdı, bar da verdi aşkar, heyf ki meyvəsində bir tam olmadı. Alimlər çalışıb çəkdilər qəhər, nə mis gövhər oldu, nə qaradaş zər, nə xeyr şər oldu, nə zəhər şəkər, hesab kəsir qaldı, bir kam olmadı. Gəmkeş, bu yollarda çox gəlmə cana. Gəmkeş, bu yollarda çox gəlmə cana. Əslindən kək olan çox çətin ki qana. Aya, neçə alim elm öyrətdi nadana. Alim oldu, ancaq adam olmadı. Adam sözünün bir mənası var. Cənab-ı Allah... Yer üzümdə mələhlərdən, heyvanlardan, cindən, şeytandan ən son insanı yarattı. Yaratdığı məxluqatın ən gözəli olduğuna görə ona Adəm adı verildi. Mən bugün buradakı bütün o adam olan insanların hamısını içisiz kirvələr qarışıq. Heki də, sən də, hamınızı mən ürəkdən xoş gəlibsiniz deyirəm. O gözəl adam olan, o adam simağınıza. Sizin hamınızın adam simağınıza qurban olaram. Hamınız ki mən qarşı xoş gəlibsiniz. Allah mübarək eləsin. Allah balamızın yekə toyunu görməyi bizlərə nəsib eləsin. Yəqin ki bizim bundan sonra bir balaca da çıxışımız olacaq bəlkə də. Yox, həm bə ona saxlamayaq. Mən bir özümə aid bir misal çəkirəm. Kirvə, bəlkə heç bir belə ayaq üstə heç arada durmamışdın. İntihası əziyyətimi çək. Özümə aid bir misaldır, bana bu... Qoy qabaqca, deyir, Bəhman Vatan oğlu deyir ki, təmiz qəlbin olsa azca varını, bu dünya durduqca çox eylər Allah. Aya, yoxdan var yaradar, heyran qalarsan, varı bircə anda yox eylər Allah. Bir işi tutanda tutma qəzəfli, oyanma qəzəfli, yatma qəzəfli, Məzluma çiçək də atma qəzəfli, qaytarıb sinəndə ox eylər Allah. Demə, puldan yazır, pula möhtaşdır. Təmiz ad Bəhmanın başında tacdır. Namərdin milyonu olsa da, yenə də acdır. Mərd olan yoxsulu, tox eylər Allah. Sən yoxsul vaxtı da, varlı vaxtı da mərd insanlardansan. Mən sizə göz aydınlığı verirəm. Bizim elimizin, obamızın axsaqqalı var. Yazır ki, bir tofa buludun kölgəsi kimi ömür gün həyatdan süründü, getdi. Şeytanlı dünyada əməl dəftərim nə qədər günaha büründü, getdi. Bal yedim, içində zəhəri varmış. Güldüyüm gülüşün qəhər varmış. Ailələ, ömrü yaşamağın təhər varmış. Gec bildim, yuxu tək göründü, getdi.
nəfsə xidmət edib üzmə bu canı. Namaz qıl, oruç tut, Allahı tanı. Bir gün soruşarlar, Murad xan hanı, deyərlər torpağa gömüldü getdi. Allah ustadımıza da, sizə də sağlıqlı sihatlı, namazlı niyazlı, zikirli şükürlü, gözəl ömür ihsan eləsin. O molla Murad xana da, sizlərə də, onun bayasında. Mən özümə aid bir misalım var, ondan qabaq bunu tövbə şeyrimi deyim. Alqış yıxanıyor, qarqış yıxmıyor, sizə qurban olun, bu alqışdan mənim başıma ələnlərdən qalmıyor. Özümə aid bir misalım var, onu çəkəcəm. Deyir, oxuyub dindən bilsən də şəriətdən, danışdın qanacaqdan, hey mərifətdən, aya nə günahlar da işlətdin xəlvətdən, kəsər başın arvat, öydə an ispi, gec ha deyir, tövbə eylə an ispi. Aya atan oxutdu ki, adam olasan, demədi düz yoldan azan olasan, saz da aldı bəlkəm ozan olasan, olmadın dərman bir dərdə an ispi, gec ha deyir, tövbə eylə an ispi. Düşdün çöllərə qaynayıb pişməmiş, üşüttü soyuq canın isinməmiş, aya bir anan qalmışdı səndən küsməmiş, o da küsər belə geçsə an ispi, gec ha deyir, eylə tövbə an ispi. Özümə aid bir misalımı deyim. Bir gün Molla Nəsrəddin uzaq bir yola çıxır. Verinin veşini yığır, gedir. Yolda o qədər gedir, suyu, seli qutarır, dili dodağı quruyur. Deyir, ey Allah, keşkə imam eşqinə bir balaca bulaq olaydı, mən oradan bir su içeyim. Biraz da gələndə görür, irəldə bir güvənlik var. Deyir Allah sana şükür, duamı eşittin. Gəlir bir təri ucu, dil dodaq quruyub, gəlir o suyun yanına çatanda görür ki, su bir qayadan axır. Ama elə axır ki, içmək mümkündür, sızır qayadan. Bir təri bu qayanın üstünə çıxanda görür ki, qayanın üstündən su gələn yerə bir dənə paz çalıblar. Su ona görə belə yayılıb. Bir təri nə olacaq, suysuz adam, yorunuq adam, yol adamı, güclə, baleylə bu fazı çıxardanda oradan elə nafar vurur ki, dığıranır yerə düşür yazıq. Deyər bunu dığıranır yerə düşəndən sonra əlin alır fazı, qaldırır, deyər ey bulaq, sən də o biri bulaqlar kimi, adam kimi axsan, Allaha and olsun bu fazı sana çalmazdılar. Mən bu mikrofondan gələn pazlar mənə bəs eləyir, sizə qurban olum. Allah mübarək eləsin, biz yaqın ki, kirbələrlə bir oynayacaq. Mən sənə bir söz deyim, mən bugün səni gördüm, həqiqətən. Yəni, sən boyda adamları mən axıran örmüşəm, bizim kənddə Çınar artdayan görmüşəm. Birinci vardı, sən yekat adam müğənnə olduğunu görmüşəm. Yəni, sənlə də fəxr eləyirəm, gözəl insansan. Allah mübarək eləsin. Mən bu elimizin, ovamızın hər cür adətindən varam. Bunun sirəsi kəsildi elə bilə. Bircə şeyi başa düşə bilmirəm. Bu aş gələndə başa düşdü, işıq keçdi, üstündə aloy yanır. Bu bizim bu afsantlar, burada oynayanların hamısından gözəl oynadı. Bunların neyi bu var idi ki, bunlar qaranlıqda oynatdınız siz? Bunların bu oynamaqlarına baxdım, özümün cavanlığım yadıma düşdü. Düzdür, mən cavanlıqda belə oynayamamışam. Ancaq o çirətdə bəlkə 200 keç olurdu, bir cəcik də əlimdən qaçan verdi, hamısını deyiləyib tuturdu. Yəni, mən belə olmuşam. İndi bunlar bəlkə də heç onu bacara bilməz. Məndən xayiş edirlər ki, başına gələn bir o vaxtının hadisəsinin şeirini istəyirlər. Bilmirəm, indi içinizdən yəqin ki, hamınızın cavanlığınız olub, hamınız sevibsiniz. Bizim də bir sevən vaxtımız olub. Elə demək deyək ki, yəni indi sevmirik. Yox, indi ondan da çox sevirik. Bir gün öyə gəldim. Deməli, o belə bir misal var, bilmirəm, o öyün kiçiyi olan ata nə bilim, nə olasan deyir.
Öğün küçüğü olduğuma göre öğe gelende gördüm ki gece sağa düştü nedir? Konu konşu, kasaflar hamı bizdedir. İnek köpü ölüb. Ben döyde yokam. İndi bildim ki öğün küçüğüyüm. Biri var biri döye. Beni gerek hamı döye. Buna da dözmeye can lazımdı. Girdim dal otaktan sazı götürdüm. Ağır kalim sazı götürdüm diyelim. Sen hala kitarıyla oynuyorsun. Sazı götürdüm. Girdim sazı götürdüm. Der sevgilim, ben seni sevenden beri az ümitler mahvoldu, gereğimiz öldü. Neçe koyun kuzu kırıldı, yanmadık, üstelik köpeğimiz öldü. Nisbi əziyyət çekti, hey otardı. Gündüzler yeyif, akşamlar yatardı. Birdenbire köftü, ineğimiz öldü. Yetim kaldı iki cavan düyesi. Evde körpe var, hələm süd içəsi. Nisbi inayım layla üzümüzüməsi eşitli dözmədi, ördəyimiz öldü. Ay, seni sevdiğim kafamız qurulandı. Ay battı, güneş yan öttü, dumandı. Qatıq pendir gördüm, ağzım sulandı. Səhər ağartısı öynəmiz öldü. Allah heç kimin sevgiden kapısında bir töğünü beni öldürmesin. Benim başıma gelip sizin başınıza gelmesin. Biz kirveler oynamak istedik burada. Ha? Yani hekayet müəllim oradan deyir ki, zayıf iştirak edilsin, ne bileyim, var isen, böyle bir söz var. Ben buradan hekayet müəllim'e deyirəm ki, ben senin əvəzinə toylarda çıkış elədiyim kadar sen meçidi istesen, ben içkiye başlayarım. Ben de buradan ona cevabı veririm. Koy o cevabı ona çarpsın. Allah bir daha mübarek eylesin. Atalan alı böyüsün. Bala deyende, öğlet deyende pardaklanasan, ürəyin açılsın. Ben size bunu arzulayıram. Başka ne arzulayabilirim? Bunlar bayağıdan bu tamada deyir ki, koy sizden özür istedim, bir köhne misali bunlar menden istedir. Bu tamada deyir ki, Vakıf müəllim bugün deyir, evladınız müsəlman oldu. Sünnetle müsəlmançılığın ne alaqası var ki? Yani, birincisi uşaq həddi buluq çağına çatanatan urusun belə uşaq olsun bu müsəlman sayılır. Bir gün bir Alman, Qurban bayramında görür ki, bütün millet birbirinə ət paylayır, qucaqlayır, öpüşür, görüşür. Hə, deyir, bu nə mənədir, belə şey mi olar? Deyir, bu İslam dinidir. Hə, deyir, bu nə tər İslam dinidir, burada yani belə mi olur? Hə, deyir, mənədir. Hə, deyir, qurban olan bu dini mənə də öyrədir. Hə, deyir, bir kəlmə-i şəhadət deyir. Bu, la ilahe illallah Muhammed Resulullah deyir. Deyir, indi mən də sizdən mi oldum? Deyir, hə. Sabah bunu durguzurlar ki, bala, sen müsəlman oldun, sana sünnet lazımdır. Haya deyir, onu olan şeydi, deyir, o belə olan şeydi. Haya bunu sünnet edirlər. Bir iki ayda yaşlı adamdır, sana bunun ağrısı da adı. Bir iki aydan sonra deyirlər, namaz lazımdır. Ay nə tərtizcə durak mı? Yox, haya, dəstə namaz lazımdır. Haya kusur lazımdır, hac lazımdır, zəkat lazımdır. Zəkat da pul vermək, deyir, qurban olun, mən bu dindən çıxıram, istəmirəm. Deyir, dindən çıxsan bədbaxt oğlu, sana mürtət deyirlər. Deyir, qarala deysinler, ne deyirlər deysinler. Deyir, mürtətlərin də başını kəsirlər. Deyir, sizə qurban olun, bu nə təri diniydi məni saldınız, girəndə aşağıyı kəsirlər, çıxanda yuxarı kəsirlər. Bu nə mənə deyir, bizim hamımız o müsəlmanlardanız. Allah mübarək eləsin, bir dənə gözəl. Mən, xaloğlu. Birinci evvela ayvagi. Ben bilmiyordum ki, benim doğma xalam oğlu Nisbət Kirvədir. Buradan bizim bu Surqut şəhərindən
böyüyüp başa çattığımız Azərbaycanımızı salamlayırıq. Və böyüyüp başa çattığım Həsən suyu salamlayırıq. Sovetliyim olan Kötəskər kəndini, Eynallıyı, Qırılıyı, Göycəliyi salamlayırıq, Tatlıyı salamlayırıq. Bəli, bugün xaloğlu, Allah elə sevindim ki, Vagiz, mən burası soya geri gəldim. Buradan bu mikrofon vasitəsilə, bu video vasitəsilə salam oğlu mətləbə, hekayətə və o cümlədən bütün mehdi qanlılara deyirəm ki, bu kirvəliyiniz qoy müqəddəs olsun. Qoy yaradan Allah bu balamızı öz pənahında sağlasın. Xal oğlu, ürəyin sevinsin, bugün ürəyim sevindi, səni çoxdan idi görmürdüm. Burada böyük nəslin oğlanlar, aqsaqqallarımdan özür istəyirəm. Vaqif, özür istəyirəm, qadan alayım hamınızdan. Deyil, xalam oğlunun bir şeiri var. İstəyərdim onu bir deyəm. Sazda biraz yavaş yavaş dərdini alaram. Bu Nisbət Mərdən oğlunun şeiridir. Və bizim güclü şairlərimiz Kötəskərdə həqiqətə böyük kənddir, böyük eldir, ovadır. Və o cümlədən yadımdan çıxartmıram. Xalam oğlunun başında gələn, Takalımdan gələn qardaşlarımı salamlayıram. Öpürəm, bağrıma basıram. Allah sizi uca eləsin xalam oğlunla bir yerdə. Gözəl Telman Kürsoydu, Nərmandı şairimiz. Və Hüseyindir, bu şeydə əzizdir, Kötəskər böyük bir kənddir. Böyük bir xalqdır. Öpürəm sizin hamınızı. Deyir, çox şey bilmək lazım deyil insana. Çox şey bilmək lazım deyil insana, yaltaqlanmağı bacarsan, dolanacaqsan. Bilmirsən mi hansı zamandır indi? Arvatdır, kidir, tanımır, kimdir? Seçməyi bacarsan, dolanacaqsan. Ay nisbi, nə olla qaldı küçdə? Sən nə əziyyət çək, nə də qişdə? Elə bir varlı sağına, ayaq üstə, içməyi bacarsan, dolanacaqsan. İçməyi bacarsan, dolanacaqsan. Çıx fletini dəyənmədim, xalı oğlu. Xayiş elərdim onu, özün dəyərdim. Xayiş elərdim. Məni qınamayın. Mən çöldə mikrofon görməmişim, kətdə böyümüşəm mən. Çöldə çomaq nazardan oxumuş adamam, indi də mikrofonda səsimcə çıxanda söynürəm, xoşuma gəlir, ona görə adam danışmaq istəyir. Bunu mən 2001-ci ildə yazılıb bir şiir. Deyir, çox şey bacarmaq lazım deyil insana. Girməyi bacarsan, dolanacaqsan. Boş ağız mənasız varlı sözünə gülməyi bacarsan, dolanacaqsan. Görməsəm hansı zamandı indi, insan dəyişdi, neçə vidə mindi, arvaddı, kişidir, tanınmaz kimdir, seçməyi bacarsan, dolanacaqsan.